Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigin Taseptum kanalındasınız və nə vaxtsa endirimdə aldığım və hər yerdə eşitdiyim, amma heç vaxt oynamadığım Ori and the Blind Forest oyununu oynuyoruq. Və əsas menüdəki mahnıya görə artıq tüklərim biz-biz olub, çox ləzzət elədi. Artıq şazamlayıram ki, bunu mən Spotify listimə əlavə eləyim. Bu oyun... Gör nə zordur mahnı. Prosto bir mahnı, musiqi çox möhtəşəmdir. Microsoft Studios tərəfindən nəşr olunan bu oyun platformerdir və nə haqdadır, hələ də heç bir fikrim yoxdur. Biz həmişə xatırlayacağıq gecəni. Nə vaxt ki mən Orini böyük storma itirdim, böyük qasırğaya itirdim. Çox möhtəşəm musiqisi var, hətta mən bu 7-1-i qoşmuşam. Elə bil içindəyəm də ya oyunun. Wow. Görək, heç bir fikrim yoxdur bu oyun nə haqdadır. Əslində bu oyun çoxdan çıxıb, əslində bu oyun deyəsən neçə dənə mükafata da layiq görülüb, amma niyəsə bu oyunu əlim satmayıb indiyənə kimi. Bu kimdir? Animedəki o ruhu oxşuyur, hər şeyi yiyən. Bir dənə anime var, şeyin animesi, Miyazaki'nin. Qızın valideynləri donuz olur. Animenin altında adını yazın da rəylərdə, çünki xatırlamıram, mən rusca bilirəm onu. Rusca bilirəm ki, Unisionlu Prizrikum deyəsən, oydu elə mi? Belə bir şeydir. Swallow's Nest. Kiminsə yuvası. Swallow nə idi? Quş adıdır yoxsa nə? Nə də bu? Bunlar hardan biliblər mənim fiziologiyamı? Bunlar hardan bilirsiniz, karantində belə idim də ya mən. Əslində indi beləyəm, belə özümə baxıram. Yaxşı da bu qədəm də dəhşətli deyil amma. Deyəm bu nədir, biz yiyəyin. Gedək. Ori budur yoxsa kimdir Ori? Ori yəqin ki o parıldayan işıqdır. Prosto o işıq nədir hələ bilmirəm. Hoppana bilirik. Qarına bax, qarına. Hoppana bilirik. Sağ sol heç nə olmur. Shift ilə alt ilə. Ha, bu nədir belə? Piş pişdir o. Naru mənim işığımı qucaqlayanda, əhatə eləyəndə. Ay Allah, təbəssümə bax. Deməli, Ori o balaca pişikdir. Öz uşağı kimi... Hə, yəni öz uşağı kimi işığı qucaqlayanda. Dayan, Navu, Naru şeydir. Bizim o yekən əhəng eləmi? A, deyəsən o erkək deyilmiş, dişiymiş. Bizim oyuncumuz. Ay ya Allah, bu nədir belə, balaca əcdahadır, pişikdir, cüngarikdir, nədir bu belə? Gedək. Eşdirsiz səsi, üf, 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 ay ya Allah, üf. Aha, deməli gördüyünüz kimi platformerdir. 2D platformerdir, 3D həcm verməyə çalışıblar. Və qəşək də alınıb. Ay ya Allah. Ha, sö, bunda meyvə qalmadı. Getdik. Getdik. Ay Allah, gör nə qəşə ciddilikdir. Hələ bilmirəm nə haqdadır bu. Yəni, abstrakt gəlir mənə bu dəqiqə bu hekayə. Nə baş verir burada ümumiyyətlə. Aha. Çalışacam seriozunu keçin bu oyunu. Çünki həqiqədən də seriozunu oyunu oxşuyur. Çoxlu meyvə var, meyvə. Körpü tikirik. Və qulağım batır. Gözləri dənə aşağı, hə. Küt-küt aşağı saldıq səsi. Ay, ya Allah. Necə də xoşbəxtlər bir yerdə. Hətta oyunca meyvə yiyirlər. Ürəyim meyvə istədi, ürəyim şaftalı istədi. Aha, hara geçsən, hə? Qayt görüm. Deyəm, bir qucaq meyvəni sən hara aparırsan. Hə,
Həmən taley həll edici gecədə mənim lüğətim, yəni söz lüğətim kasatdır da, yəni ona da görə mən işıqları yandıranda, mən göyü, yəni səmanı yandıranda, nəsə də Azərbaycan dilində ümumiyyətlə lüğətim kasatdır, əslində ingilisdir, əslində hər dildə lüğətim kasatdır. Mən oraya çağırdım, yəni orini çağırdım. Oraya səsləndim. Sən kimsən amıx? Elə mən hamən. Söh, götürdü apardı. Nəsə çox kədərli görünürük. Niyə? Ay ya Allah. Bu yuxarıda görsüz işarəni belə bilər nə də bunun adı klon kimi asılıb. Amma yenə də ümid hələ heç vaxt gəlmədi. O yuxarıdakı aşağı görsüz düz başımızın üstündə var ya bax bax başımız dəymir əslində. Nəysə bu ori yumur qırmızı olan şeydir ə? Orinin başındakını görsüz o yuxu tutan deyillər nə deyillər ona? O İnanca görə yuxularda pis yuxuları tutur, qoymur sənə pis yuxular gəlsin, girsin yuxuna. Əvəzində sənə yaxşı yuxu götürür, gətirir. Gətirir zakazla. Nəysə də, vəbşin, pis yuxuları tutur görə. Yoxlamamışam, yoxdur məndə, amma həmişə istəmişəm bir dənəsinə. Burası belə ürəyimə yatan olmayıb, çünki fərqli-fərqli stildə olur onlar. Hələ ki, ürəyimə yatan stildə olmayıb, görməmişəm. Sağlardım. Ya da ki, özüm düzəldim. Niyə özüm düzəltmirəm indiyənə kimi? Mən də kef qomum. Nəsə istəyirsən, tapa bilmirsən, xoşdalığın kimi şey yoxdursa, özün düzəlt. Özün təşkil elə. Hə, vəşim, vaxt keçdikcə... Hansısa bir səs bizə dedi onu. Bu nədir, hə? Meşədə yemək də qalmadı. Onu demək istəyir. Həyat... Məhv olmağa başladı da, vəbşim. Bircə dənə meyvə. Dəs, quru meyvə ilə yaşayırsınız. Meşə kör olanda. Ya, mən istəmirəm, mən toxam. Sən ye. Cani, əsəl ana kimi davranır. Adına klasnikdə zətdə statusları var idi. Ana sonuncu tort payını özü istəsə belə ac deyiləm deyən tək varlıq. Gülməli deyil, amma yəni həqiqətən də elədi, amma statusun absurdluğu mu deyim sizə? Ya, o qədər hər yerdə eşitmişik ki, artıq ciddi almırıq o statusu. Amma həqiqətən də elədi. Amma yenə də ümid öz yüzünü göstərdi. Getduq. Dəm, bunun adı nədir? Nav adı, narval adı, nuvadır bunun adı. Narval şeydir, balığın adıdır. İki akulu oxşar. Daha doğrusu delfinə oxşar. Bir şeydir, narval səhv eləmirəmsə. Dəm, bu nədir? Həşəratdır, nədir ekranda? Deyəsən, biz axtarır o həşərat. Aha. Acından gəbərməyib bu burada. Salam mələk. Həh, meyvə. Öldü bu. Oyuna təzə başlamamışam. Ölmə. Ciddi sən, ala oyuna təzə başlamışam axı. Öldü ki bu. Ey. Ayda, pauzaya qoyub ağlamaq istədim, yə. Ayda, çox... Bir daha yetim. Orini nəzərdə tutur da, yəni yetim olduq yenə. Bir daha yetim olan Ori.
qalmaq üçün heç bir səbəbi olmadan, olmadığına görə yoxdur. Bilmirəm, cümlə nə vaxt harda bitişir, davam edir, ona görə bilmirəm necə tərcümə edeyim. Ayda çox kədərlidir. Mənim işığımı axtararaq, axtarmaq üçün, axtararkən. Axtarmaq. Bu qədər zəif və frail nə dalan, nə ümitsiz, nə bilim. Həvəssiz. Nə bilim, nə deməkdir frail? Bilmirəm, atıram ha. Bilinə bilərsiz, bilirəm, tərcümə edirəm. Yox, frail sözünü bilmirəm. Göz yaşları səssizliyə qovuşarkən. Göz yaşları, yəni ağlamaq səsləri səssizliyə qovuşarkən. Nəsə səs eşdirəm. Və ümid harasa getdi. Nəsə belə bir şeydir. Yox, çox kədərli oyundur. Mənim gülməyimə baxmayan. Yəni, kədərli başlayır. Mən həmişə o nəhəngi görürdüm, amma bilmirdim ki, o sırazı ölür də əvvəldə bu qədər. Mənim uşağımın gücü tükənmişkən, tükənəndə, tükənən an, nə bilim, cümlə bilmirsən, arada başlayır, arada qutarır. Ayda, bizdən böləcək indi. Və sonuncu nəfəs çəkilmiş, çəkildi. Bu da öldü. Quruzdan öldü bu da. Ciddisən? Mənim ışığım Orini diriltdi və yeni era başladı. Yoxsa nə? Yoxsa... Ori dirildi. Ori dirildi. Vəsio, indi əsli platformer oldu. Yəni, full stop oynaya biləcəyimiz. Deyən, ekranda 3 dənə işarə görürəm. Dark, niyə hoppana bilmirəm. 2 dəfə vurum, deyir. Basılı saxla. Yaxşı. Batmış glade-lər. Glade nədir bilmirəm. Aşağı tullanmaq üçün deyir S falan. Bu nədə la? Sən balaca ruh işıq konteyneri tapdın. Ruh işıq sənin haranası əlavə olundu. Aşağı orada yeri. Yumru. Daha çox tap və bacarıq puanları əldə elə. Aha, yaxşı, okey, bunu bildim. Platformdan platformu düşmək onsu da. Mən aradan biləm, mən xətirmə deyəcək, incidəcəyim. Nə oldu da? Oyunda hər şey mənə incidir. Həyat çox acımasızdır. Mən yuxu istəmək, ona görə tərcümə eləyə bilməmək. Həyat... Qəlpəsi tapdın. Qəlpədir bu, şart. Şart parça deməkdir, bilirəm. Sənin canını doldurur da, babşım. Deyəm, mən dalaşa bilmirəm indi hələ. Oh, buna bax. Hehehehe. Dəs gerək. Bu da nə? Ay! İncənəz bir görmüşdüm də onu. Bu nədir yaxşı? Enerji hüceyrəsini tapdın. İndi daha çox enerji tapa bilərsən. Enerji ilə oyunu save eləyə bilərsən, yəni oyunu yaddaşa yaza bilərsən, E düyməsini sıxaraq. Aha. Yazdım yaddaşa. Burası nə üçün? Nə? Sən kimsən? Ox. Parçaladı məni. Ox.
Yaxşı. Yox da, sənin üzünə nəhlət. Çox sürətli deyə xiyar. Oğraşa bax. Sənlə mən nə qarım indi? Aa, bunu eləməli. Всё, bundan da öldü. Hə, nəysə, ruh ışığı tapdın, onu bildim nədir o ruh ışığını. Aa, всё, birinci düşmanı belə məhv elədik, sadəcə. Dərin meşədə Ori itirdiyini tapdı. Nədir bu? Aha, sol düyməni vurub balaca işığı götürmək üçün götürdüm. Neyse, özümüzü zorla saxlayıram ki, mırtdaşmayayım. Mən bilirsiniz də, hər oyunda seriozun oyunda oldu, ne seriozun oyunu oldu, hamısında ne seriozunu keçirik. Mənim gücüm qaydır, mən Seynəm. İşıq və gözlər ruh ağacının. Hə? Öz yapışımda tutumunu zəiflədən kimi mən haradasa itdim. Mənə icazə versən səndən gəlməyə, sənin səyahətinə qoşulacam. Amma yenə də işlə bilirsən onu, onlar ola bilər ki, səni buraya qədər təqib edib. Onlar kimdir? Bo! Bo! Bunlar kimdir? Bo! Olmaz axı belə. O. Enerji parçası tapdın. Onlar Ori'nin enerji hüceyrələrini doldurur. Nə? Bacarıq fan əldə elədim. Qırıl burdan. Qırıl burdan. Bu nədir? Bu nədir belə? Hələ ki vidindən tuta bilmədim bu nədir. Hop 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 hop. Dayan. Bu nədir belə tutmadım? Hörümçəkdi. Nədir bu? Onların ışığı mənə qayıdacaq. Ruh ağacı bir dəfə demişdi. Vəbşim, mağaralar, qabaqdakı hansısa mağaralarda tapacaq onu. Bu, buradakı mağaralı nəzərdə tutur. Nədir bu? Aha. Sunken Glades. Uyda, xəritə deyə bu. Ruh ağacını tap, yeni tapşırıq verirlər mənə. Ruh ağacını tapmağına taparam. Ah, всё, indi bunlar da asa bilirik. Zor. Dur, görmə. Yəni, mən burada bir dəfə save olmuşam, mən ikinci dəfə. Deyəm. Всё da, hə, bir dəfə save eləmişəm özüm burada. Təcrübə 18 dənə də Ah, 18 dənə də M olasan daha güclü. Rekindle. Hə? Yox. Toplanan əşyaların çoxusu oraya özü gəlir. Sənə eyni anda 3 dənə alov atmağa icazə verir. Gəlin bundan başlayaq da. Bax bunu deyir. Görürsüz 3 dənə atıram. Əvvəl tək-tək atırdım, indi 3 dənə atıram. Qəşək, indi məhv eləyə bilirəm hər şeyi. Aha, yaxşı. Yox, olmaz elə şey eləmək. Orinin bir dənə gücü var, hansı ki imkan verir ki, toplanan hər şey ona özü uçsun gəlsin. Məncə növbəti onu açaq. Faydalı bir şey oxşur, çünki bax fikir verin. O, nə qəşək şeydir bu? Getməyinə gedəcəyik, amma burada yol var. Qoy birinci bura gedək. Hoppa! Səviyyəm qalxdı. Bu nədir belə? Ruh quyuları qədim şeylərdir. Onlar ağaca birləşir. O üçün zəif olanda öz gücünü burada doldura bilərsən. Ha, всё, save olundu. Oyun save elədim oyunu. Qəşək. Onu başa düşdüm də, amma mən indi... Hə, всё, E düyməsindən bura gedirəm. Bax, budur, görürsünüz. Ruh maqneti. Всё, ruh maqnetini götürdü. İndi artıq
Bizə uçacaq hər şey toplanan. Oh, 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 sən mənim canımı yedin. Ha, 3 dənə canım var, indi gördüm aşağıda. Aşağıdakı canıymış deməli. Ha, yaxşı. Nə, harda? Hə, tikanlar, pardon. Bağışlayın, çox tez həyəcanlandım. Hop, hop. Aha. Bu nədir? Hə. Ayda 2 dənə canım qalıb. Gəlin burada yataşayacaq oyunu. Bütün ölüb eləyərəm. Çox uzağa getməyim də yəni. Deməli, enerji... Deyən, mən buradan... Ah! Daşıya bilirəm. Nə zor. Yəni də təcrübəli bir şey yoxdur. Platformerdir. Daş açar tapdın. Açar daşı tapdın. Onlar ruh darvazalarını açmaq üçün istifadə olunur. Fərqli ruh darvazaları fərqli sayda şey tələb edəcək səndən. Burada nəsə var. Fərqli daş sayı tələb edəcək səndən. Yəni daş açar. Deyəm, dən ora qaydaq görüm oradakı nədir? Mən oyunları %100 keçməyi sevmirəm. Yəni nə oynayırsan, nə ki, burada olmuşuq. Nə oynayırsan, nə keçirsənsə odur da, yəni. Şey, adamlardan deyiləm, bu naliyyət sevər insanlardan deyiləm də, yəni oyunlarda. Mənim üçün əsas oyunda təcrübədir. Aha, bir dənə də daş tapdım. Ölmədim şükürə. Aha, bu yaxşı. Çox zor görünür ha öz aramızdır. Budur bax, daş ruhlar. Aha, nəsə deyir, bunlar qorumaq üçün burada dikilmişdilər. Budur ruh darvazaları. Bizdə 2 parça var. Vəsi, elə 2 dənə parçalıq imiş bu. Qədim strukturlardır, hansılar ki... Ha, bizi prosta bura bıraxmaq üçün dikilib, hə, yaxşı. Ok. Təbii ki, düşmanlar... Aha, Spirit Caverns, bizə bu tərəf lazımdır. O tərəf lazımdır. Bizə bu balaca ruh dənəciyi demişdi ki, o tərəfə getmək lazımdır. Bu nədir? Həfsi o qəşək. Bu nədir? Aha, mən bunu qırmağı öyrənməmişəm hələ. Yaxşı, yaxşı. Ora nə vaxtsa qayıtma... Alı olacaq! Nə iç sözün çırpdırdı özdə, yaman çırpdı. Av, av, av! Çox babat musiqisi var yəni oyunun. Aha, həyat hüceyrəsi tapdın, indi daha çox canım var. Ah, söz zor. Görsünüz, 4 dənə oldu şarikdən. Hər şey zordur, amma yuxarı qalxmağın yolunu bilmirəm. Yaxşı, deməli, heç yuxarı qalxmalı deyiləm. Bu tərəfə getməliyəm, yəni bizə şarik demişdi ki, o tərəfə get. O tərəfdə nəsə tapacaqsan. Biraz oyunun bulanıq olmağı xoşuma gəlmir, stilistikası. Yaxınlaşdırmaq da olmur, uzaqlaşdırmaq da olmur. Aha, ruh mağaraları. Nəsə belə bir şey tərcüm olunur bildiyim qədər bu. Aha, 2 dənə daş lazımdır burada. 2 dənə açar. Ha, bu məsafəsi geniş imiş. Çox uzaq vurulmuş bax. Mən elə bilən vurmur. Görsünüz, istəyəndə vurur. 5. Oy, oy, oy. Deyən, sənə qaydacıq elə. Qoy bir dənə bu tərəfə gedək. Oy, oy, görmədim onu. Uf, pis incitdi. Deyən, bu tərəfə gedərik gözlə. Gəl, onda aşağı gedək birinci. O, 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 özümü atmışdım güllənin altına. Bu nədir belə? Ori, bu daş xəritədir. Nəysə, Nibelin nə bilim nə işarə eləmək üçün idi. Bu nədir? Ay, yoxumdur. Yoxumdur, daş parçam yoxumdur. Yoxum imiş.
Bura nə vaxtsa qayıtmalıyıq deməli. Yaxşı. Hey, buranı gəlin hətta belə eləyək. Bunu burada yaddaşa salaq oyunu. Bu dolurmuş öz-özünə. Ya bu məntiqi dolmaq imiş. O dəydi mənə. Ha, gördünüz, özü dolur. Mən elə bilirəm buna sır limitli sayda istifadə olunur, yoxsa necə belə bir şey? Sən demə yox. Aha, birini tapdıq, ikincisini tapmalıyıq. Açarın. Aha, aha, aha. Şəhə, bu da belə. Yəni, biz burada olmuşuq. Biz burada olduq da, incəniz buradan gəlmişik. Kuru vurduq, çıxdıq, belə çıxır. Yaxşı, qaydaq görək. Qayda bu tərəfdə nə var? Bizə o daş lazımdır, ikinci daş lazımdır. Bu, bura qoya biləcəyimiz. Odan da aşağıdadır. Deyəm, bunu bir dəfə tullandıq, 5 verir. Oh! Hə, vəsio. Deyəm, burada yataşı yazmışdıq, eləm oyunu. Hə. Deyəm, burada nə gücümüz var? Bu nədir, bilmirəm. Hə, bu daha testi sıyıb eləmək imkan verir. Bu nədir? Xəritə yerləri. Xəritədə markerlər. Bu nədir? Bu gücü artırır. Bizim istifadə elədiyimiz gücü. Bunu. Oh, fikir verin. Video də dəyişdi. Daha belə ağır oldu. Ağır yoxa belə daha təhlükəli görünür indi. Yoxlayaq. Hələ ki, çox fərqi görmədim və deyəsən, səhv elədim, səhv yeri tullandı, bu itikan var imiş orada. Aha, qəşək. Mənim bir dən, bilsiz nə xoşuma gəlir, aşağı-yuxarı gedə bilməyək şeyin, zərbənin. Biz deyəsən, bir çox platformerdə elədir ya, həqiqətən də, məsəl üçün, mən birinci mərtəbədə ol-ola aşağı da vura bilirəm, yuxarı da vura bilirəm. Amma yenə də, hər dəfəsində unuduram onu ki, normaldır bu janr üçün. Elələri var idi ki, ümidə üz çevirdilər, nəsə belə bir şey idi. Öldü o, kim öldürdü, kim öldürdü, burada kimsə ölüb, bizə oxşar bir şey. Ruh ağacının ışığı hamımızda yaşayır. Bizim sağ olmağımızın, böyüməyimizin səbəbi odur. O, səni axtarmaq üçün çağıranda illər əvvəl biz hücuma məruz qaldıq, yaralandıq və bizim düşmənimiz tərəfindən öldürüldük. İndi bu nədə ala buna da? Ancestor şey deməkdir. Əczdad ağacları yeriyə qalan yeganə şeylərdir. Yaxın dur və filin işığını, ruhunu içində hiss elə. Ruh işığı çək. Aha, divar hoppanışı öyrəndin. Aha, qəşək. Deməli, divara çıxa bilirik, dırmaşa bilirik. Yoxlayaq. Oh, nə zordur. Enerji hüceyrəsi tapdın, enerji hüceyrəsi, yəni ha, nəysə, save elə bilirik oyunda, yəni. Gəl, bir dənə save eləyək. Save olandı, getdik. Burada bir dənə yer var idi, bax, ora qayıtmaq üçün. Bizə lazımdır bu sıçrayış. Hop, hop, tikanın üstündə bilmədən keçdim. Hop, hoppa, bir dəfəyə öldü, nəcə. Aha. Hop, bir dəfəndə. Nəsə, oyun get-gedə maraqlı olmağa başlayır, ha. Hop, hop, hop. Buradan tullandıq. Buradan bu, hop, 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 hop. Bu da belə. Elə bildim, mənə dəydi.
Buradan belə. Bak görsüz bayaq burada düşmüşdüm. Düşdüm elə bildim ki vəsio. Oy vay vav. Başlayan kimi nətər elədisə. Ama görsüz bir de buradadır. Deyən orada daş var. Mən ona nətər sahi yuxarıda yer var. Yuxarıda yer var getməyə. Aha bu nədir belə? Ay yox. Ay da səfən elədim. Səhv elərdim onu ama neyse eyb yox. Hoppa gizlim bölgə. Bu nədir belə? Hə enerjimi doldurdu sağ olsun. Deyəm bu nə üçün indi? Düz deyə daş verib. Aha. Mən bilmirəm nə qayrıram əslində indi. Hə, əsas odur ki bunun zərbə dairəsinə düşməyim. Görürsünüz zərbə də çəkilir. Görürsünüz. Əsas ki ora düşməyim. Ha, burdakı tikanlara görə bunu mənə verib. Başa düşdüm. Başa düşdüm. Məntiqlidir. Məntiqlidir. Ay tikan. Hiç görmədim. Elə bildim hamısı qırıldı. Deyən nə çəkmək var burada. Aha. Yox sənin oğraş. Oğraş. Ama yenə də yenmədim. Bu nədir? Bu nədir? Xəritə daş parçası tapdım. Yeni sahəyə girmək üçün sahib olmuşum lazımdır o sənə. Yaxşı. Əslində indi geri qayıtmalıyıq. Bilirsiniz niyə? Çünki bundan iki dənə tapdıq. Gedirik qapı tərəfə. Qapı tərəfə gediriksə. Ayda burada xal. Aa va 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 va. Oqo. Mən bura buna görə gəlmişdim. Tapdıqsa deməli qapını aça bilərik. Plus da qapıdan əlavə burada yer var, ora gedə bilərik. Sadəcə görüm ora düzmü gedirəm və bişə. Ha buradır bax görürsüz. Və salam. Görürsüz ərazi açdım yenə. Aha. Xəritəni nə vaxt necə açıram? Deyən xəritəni necə açıram? Hə tap düyməsinə. Hədəf ruh ağacını, ağacını tap. Türk şeyinlə başladım danışmağa. Burada nəsə var. Gedə bir dənə onu götürək. Əslində bizim o gücümüz olmamalıdır. Yəni bizdə şərtdə iş görünməməlidir əşyalar. Niyə görünür? Maraqlıdır. Nəsə var da demə. Deməli vacib şeydir ki xəritədə görünür. Düz başa düşdüm. Demək ki save elədiyim nöqtələrdir. Save elədiyim nöqtəymiş. Axırıncı save nöqtəsi yaxşı. Bildik, öyrəndik, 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 bilmirdik. Ya, haradan biləyik onu. Burası yuxarıda yarpaq qaldı. Mən onu öldürüm də. Xal versin. Əvvəl yarpaqdan başqa düşmən də var. Ah! Uğraş nətə tutdurdusa. Nəysə, bir yox. Mənə hələ də maraqlıdır bu bizim oyuncu Ori. Nə olan şeydir belə? Və bu varlıqlar nədir belə? Aha, tap. Hə, burayla getməliyəm onsuz da. Aha. Aç qapını. Maraqlı platformer oxşuyur. Hekayəsini tam anlamasam da hələ ki anlamıram aşağıları hələ ki. Siz bilirsiniz də mənim məntiqim möhtəşəmdir. Amma məsələn indi görürsünüz öldürməyə çalışıram onu. Halbuki lazımlı bir şeydir deyəsən. Ay! Nə pisdəydi ala. Deyəndi mən bunu öldürə bilmərəm.
Aha, öldüm. Öldürdüm. Yani ben ölen vaxtı bütün eşyaları da itirirəm yoxsa? Ay senin ağzına arpa oxu. Aha. Bunu da öyrəndik, bunu da öyrəndik. Yuxarıdan gedib daşı bir də götürüb save eləməliyik təzdən. Bax, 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 bax. Avtomatik save yoxdur. Öyrəşməmişəm belə şeyə. Öyrəşməmişəm belə şeyə. Bu dəfə mənim səhvim idi, üzr sayın. Həqiqətən tupoyluq elədim. Məsəl üçün indiki kimi. Ya yenə dalbadal 2 dəfə kombo. Mən bilirsiniz də, mən kombo masterim. Tupoyluğu da eləyirəmsə 2 dəfə eləyirəm. Gəlin onda qaydaq yuxarı təzdən daşı götürək, yad daşı. Ay da, bir də təzdən xəritə daşını da bərpa eləmək lazımdır gedib açmaq. Tələsməmək lazımdır burada. Tələsən axırda təndirə düşür. Ay sənin! Neyse, heç nə demin, heç nə demin. Sakit durun, xahiş edirəm. Xahiş edirəm. Bilsiz tələsirəm. Bilsiz o momenti bir dəfə keçdim. İkinci dəfə keçməliyim də yücə səbirsiz şəkildə tələsirəm. Hətta ya da burada yaddaşı yazaq hər ehtimala qarşı. Gəl, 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 gəl. Tez keç. Ay sağ ol. Davay, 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 davay. Davay, ori, davay. Yaxşı, yaxşı keçdi. Az qala dəyə. Vurdamıq. Aha. Bağışlayın. Çox tez həyəcanlanıram. Ay. Çox tez həyəcanlanıram. Mhm. Hoppa. Qılda keçdim də gördünüz onu. Yəni zərbədən qaçdım da qılda. Yaxşıyamıq. Deyəm bu dolub, bu niyə bunu açmır? Mən ölmək istəmirəm burada. Şo, hazırdır. Gəlin biz siz arada save eləyək, yəni yaddaşı yazıq oyunu. Deyəm, birinci gedək aşağı. Xəritənin daşını açaq. Xəritənin daşını qoyaq. Xəritə açılsın. Hətta burada save eləməyə yer qoymuşdum axı mən. A, deməli birini qoyanda o birisi yox olur, bildim. Yaxşı, anladım. Anladım, öyrənməliydik bunu. Bir də səfər, ay yox, bu burada deyildi, o başqa yerdə idi. Başqa yerdə sarı daş görmüşdüm. Deməli, öyrənməliydik bunu, yəni. Ölməsəydik, bu vəziyyətə düşməsəydik, öyrənə bilməzdik. Tam da qapının çölündə. Yo, bir dənə save elədik. Gedək. Bura apasındır. Mən buranı tutmadım hələ də. Deyəm. Aha. Fırç elədim, öldüm hala. Deyəm, onda... Nəsə nito da söhbət burada. Yaxşı. Düz dəyməliydim də mən ona, düz dəyməliydim də.
Aha, hoppanam vaxtdaydım. Всё, всё, bu belə. Deyəm, bura hardansa keçid olmalıdır. Və bura mən hardan keçim? Nəsə xoşuma gəlmədi. Buradan gedə bilmirəm, tikanlar var. Aha, o tüpürəndən sırası gözdə. Gözdə tutacağım. Aha, bu daşları mənə burada qoyublar ki, mən save edeyim. Deyəm, ay yox. Mən deyirəm bu tikanlar nədir orada? Aha! Sən bu köpoğlun texnologiyasına bax. Yox! Ay, nə pisləydim, hə? Göy, oradan düşəsiydim daşı götürməyə, səhv elədim. Deyəm, bu tərəfdədir onsuz da. Bax, bu daşı götürməliyəm. Yox! Yaxşı ki, save elədim. Mən orada başqa çıxış yolum yox idi ölməkdən başqa. Vəsö. Ah, 4 dənə. Xeyr ola. 4 dənə, deməli yuxarıda hansınısa götürməmişəm. Aha, apasını yerdəyəm. Aaa, nə pis cırıldım ə? Cırıq-cırıq oldu, yazıq oraya. Deyəm. Aha, sonuncusu da buradadır. O qıraşlığa bax, oyun harada qoyub bunu. Ay sizi əclaflar. Ay tikana dəydim. Ay sizi, məni küncə sıxıblar bunlar, o qıraşlar. Bilirsiniz də, belə momentdə mən gerək soxam içimə və seriozun oynayım. Siz məni tanıyırsınız da, mən danışmayanda seriozun oynaya bilirəm belə. Full da, yəni belə hardcore. Bax sənin onu ora qoyanın qayıtmaq lazımdır təzdən. Gəlin, razılaşaq sizinlə. Mən 20 saniyə soxuram içimə. Buranı keçirəm sakitcə. Siz də o 20 saniyə qədər gedirsiniz, abunə olursunuz kanala, əgər abunə olmamışsınızsa. Video like atırsınız. Rəylərdə nəsə yazırsınız. Ha, nə deyirsiniz, nə düşünürsünüz? Və mən lox kimi bilsiniz nə qara bilərəm. Daha doğrusu lox kimi bayaqdan eləmirəm. Ya yox, ya elə işləmir yoxsa o? Mən bura dəyəndə save olmur, gəl təzdən. Bilmirəm, olmurmuş. Yox! Yox, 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 yox. Möhtəşəm! Möhtəşəm! Çox axmaq ölüm idi. Çox axmaq ölüm idi. Fikir verməyin də, heç elə bil olmuyor belə şey. Nəysə, bu dəfə də səhv elədim. Problem odur ki, canım azdı bu dəqiqə. Canım bir az çox olsaydı, bəlkə də nəsə eləmək olardı.
Canım azdır ve böyle bir problemdir bu. Mesela için oraya düşmeden ben kesebilmirim oranı. Bilmirəm niye. Bu uğraş çiçek de ölmür. Sənin ağzını mən dəydim. Sənin ağzına mən dəymədim axı heç. Ayda nəhlət ki şeytana. Vso ilişdik qaldıq burada. Hah. İlişdik qaldıq. Möhtəşəm. Vso. Şükür ha, şükür şükür. İndi təzəsən keçirsən səni nəsə öldürür sırazı. Baba ben... Niye save olmursan? Ayda bu ne garibə sözlerdi mən? Belə sözler eşitməmişəm. Aha bu bağlıdır, yaxşı giriş. Bu ne garibə sözlerdi? Mən ömrümdə birinci dəfə də eşitirəm. Ama size onu da deyim ki, musiqiler çok möhtəşəmdir burada. Yani ne kadar da deyip görsəm, buradasam, ölsəm de musiqiler çok möhtəşəmdir. Mən bu Orin'i əlavə edəcəm playlistimə. Belə əsil qoy yat mahnılarda da. Ori, ağacın ruhu. Ola bilər ki, ağacın ruhu yox, ruh ağacı. O son gücünü səni xilas eləmək üçün istifadə elədi. Ola bilər. Gəl sən qulaq as o bizim hekayəmizə. Bu işıq seremoniyası gecəsi idi. Bu onun nifrət elədiyi bizim işıq idi. Kimin nifrət elədiyi? Mən oraya çağırdım, amma mənim uşağım heç vaxt gəlmədi. Ha bu heyvanlar hamısı bunun uşaqları da, ruh ağacı. Ha biz axı o Nuvadı, Numadı o əvvəldə öldü o maskalı, o götürdü axı, bıraxmadı. Hoppa, bu nədir belə? Yaxşı şey deyil. Aha. Bayquş. Ayda. Burada öldürdü hamısını. Oğurladı. Nədir bu? Oğurladığı. Neysə buna qarşı döyüşəcəyik belə başa düşürəm bütün oyun. Aha. Sıxdı attı. Kuro Seyni uğurladı və o bizim günlərimizin sonuydu. Aha Seyni də o şarikin adı. Bayquşun da adı Kuro'dur. Sən ruh ağacının ışığını əldə elədin. O bizim taleyimizi sənin əllərinə qoydu. İndi isə diqqətli qulağa sən başa düşməlisən. Başa düşmək üçün diqqətli qulaq asmalısam. Ruh ağacı 3 işıq elementini qoruyurdu və onlar Nibelə, Nibel yəni ki bir dünya nəzərdə tutur, dünyanın adı Nibeldir. Nibelə təhlükəsizlik gətirirdi, saxlayırdı. Balans və təhlükəsizlik. Su elementi Ginso ağacının başında. Külək elementi, vozluq elementi Forlorn ruinlərindədir. İstilik elementi dağının altında. Nibeli bərpa eləmək üçün əvvəlki vəziyyətinə sən hər onların ışığını yenidən ışıqlandırmalısan, yandırmalısan gecə olmamış. Birincini Spider Cove'larda tapacağıq. Məkanın adıdır. Ağacın başında. Nə vaxt ki əvvəllər orada su axırdı. Babşam.
Bunu nəzərdə tutur da, yəqin bura getməliyik. Ok. Save elədik. Hoppa, oyunu save elədik. Neysə, Ori oyunu burada save elədi. Mən isə sizlə burada sağollaşım. Ədəd ənənəyə görə kanalımızın birinci bölüm test bölümdür, ikinci bölüm o da test bölümdür. Bilmək üçün ki, bu oyun sizin üçün maraqlıdır ya yox, davamını çəkim ya yox, baxılacaq ya yox. Məncə çox maraqlıdır, yəni sizin üçün də çəkməsəm də oturub özüm oynayacağım. Oyun ağır oyun deyil, ona görə də istədiyiniz kompüterdə oynamaq olar. Yəni hətta ben bu rəhmətlik demeyeyim, amma zəif notbukumda, iş notbukumda. Sağollaşıram burada. Video rəy yazmağı, like atmağı, kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək.